Salam aleykum uşaqlar. Maşınım Toyota Prius C. Maşını yumuşam. Həmişə çölünü göstərdim sizə. Bu gün içini göstərəcəm. Baxın. Maşallah, içi tərtəmiz, ağappaq. Bir iki yerdə ləkə var, onları inşallah başqa vaxt təmizləyərəm. Baxın, bu da arxa hissəsi, otururuq. Belə kanalıma da abunə olun, zəhmət olmasa bəyənin. Qoy çox insan görsün, də bağajı açın bir baxın. Bağajın içi doludur, üzrlə hesab edin. Çəkim qırağa baxın, necə təmizdir. Buyurun, çox sağ olun, təşəkkür. Salam aleykum uşaqlar. Maşınım Toyota Prius C. Maşını yumuşam. Həmişə çölünü göstərdim sizə. Bu gün içini göstərəcəm. Baxın. Maşallah, içi tərtəmiz, ağappaq. Bir iki yerdə ləkə var, onları inşallah başqa vaxt təmizləyərəm. Baxın, bu da arxa hissəsi, otururuq. Belə kanalıma da abunə olun, zəhmət olmasa bəyənin. Qoy çox insan görsün, də bağajı açın bir baxın. Bağajın içi doludur, üzrlə hesab edin. Çəkim qırağa baxın, necə təmizdir. Buyurun, çox sağ olun, təşəkkür.